Rəsmi Vaşinqton Azərbaycan, Ermənistan və Avropa İttifaqı liderləri arasında baş tutan görüşə münasibət bildirib. Bu barədə Dövlət Departamentinin mətbuat katibinin müavini Vedant Patel briefingdə bildirib. Məlumdur ki, Amerika Birləşmiş Ştatları bu danışıqlarda tərəf olmayıb. Lakin Arlingtonda ev sahibliyi etdiyimiz danışıqların davamı olaraq hesab edir ki, bu irəliyə doğru mühüm addımdır. İki ölkə arasında davamlı sülhün mümkünlüyü qənaətinə gəlməyə davam edirik, deyə o qeyd edib. Xatırladaq ki, mayın 14-də Brüsseldə Azərbaycan, Ermənistan və Avropa İttifaqının liderləri arasında növbəti üç tərəfli görüş keçirilib. Görüşdə sərhədlərin delimitasiyası, nəqliyyat xətlərinin açılması, humanitar məsələlər və Qarabağda yaşayan erməni əhalinin haqları və təhlükəsizliyi məsələsi müzakirə edilib. Ermənistan tərəfi Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bildirib.